11 gündür Ermənistanın paytaxtı İrəvanda davam edən müxalifətin etiraz aksiyası bu günlərin öz nəticəsini verib. İrəvanın mərkəzi meydanı olan Respublika meydanına toplaşan 100 minlərlə insan Sarkisyanın baş nazirlik postundan istifasını tələb ediblər. Ötən günlərdə aksiyalara bir sıra dövlət qurumunun nümayəndələri qoşulsa da, bu günləri aksiyalara artıq hərbiçilər də qoşulublar. Hərbiçilərin aksiyaya qoşulması həll edici olub. Belə ki, Ermənistan ordusunun nümayəndələri mitinqlərə qoşulduqdan sonra Sarkisyan efirə çıxaraq istifa verdiyini bəyan edib. Sarkisyan qeyd edib, Nikol Paşinyan tələblərində haqlıydı. Mən xalqla qarşı durmaya getməyəcəm. Ermənistana sülh əminamanlıq arzuluyuram, deyərək o vəzifəsini tərk edib. Sarkisyanın istifası Ermənistanda böyük coşku ilə qarşılanıb. Küçələrə çıxan ermənilər Sarkisyanın bu addımını böyük sevinclə qeyd ediblər.